Salam, hörmətli dinləyicilər. Axırıncı dəfə biz deməli törəmədə 150-də qalmışdıq. 151-lə davam eləyək. Funksiyanın qrafikində seçilmiş toxunanın apsoxunun müsbət istiqaməti ilə alfa bucağı əmələ gətirir. Alfa bucağının kosinusu kökdə 3 bölünsün 2-dir. Yəni kosinus alfa kökdə 3 bölünsün 2-dirsə, alfa da birinci rübün bucağıdırsa, demək alfa 30 dərəcədir. Toxunma nöqtəsinin apsını soruşur. Toxunma nöqtəsinin koordinatları x0, f(x0) idi. Apsını soruşur. K bərabərdir f törəmə x0, yəni bizdən x0-ı soruşur. K bərabərdir f törəmə x0-a. K nədir? Toxunanın bucaq əmsalı tangens alfaya bərabər idi. Yəni tangens 30 dərəcə. O zaman K bərabərdir kökdə 3 bölünsün 3-ə. Tangens 30-un qiyməti. Kökdə 3 bölünsün 3 bərabərdir verilmiş funksiyanın törəməsi. Eləyər x 0 2 kökdə 3 bölünsün 3. Buradan da x bərabərdir 2 kökdə 3 bölünsün 3. Sol tərəfə keçər. Kökdə 3 eləyər cavab. Toxunma nöqtəsinin apsını tap. Cavab D variantı. 52 də eyni qayda ilədir. Yəni sinusu kökdə 3 bölünsün 2-dirsə, demək alfa 60 dərəcədir. K bərabərdir tangens 60-a formada gedirik. K-nı tapandan sonra funksiyanın törəməsini də tangens 60-a bərabər edirik. 153. Parabola hansı nöqtədə seçilmiş toxunan apsoxunun müsbət istiqaməti ilə 45 dərəcə bucağı əmələ gətirir? Variantları. Bəli, yəni toxunma nöqtəsinin koordinatlarını istəyir. Bizdən x0 fx0-ı istəyir. Toxunma nöqtəsinin apsını tapırdıq. K bərabərdir f törəmə x0-a. O da bərabərdir nəyə? Tangens alfaya. 45 dərəcə verib deyə o zaman f törəmə x0-ı tangens alfaya bərabərdir. Yəni tangens 45 dərəcəyə bərabər eləyəcəyik. Tangens 45 dərəcənin qiyməti 1-dir. Funksiyanın törəməsini tapıram. 2x plus 2 bərabərdir tangens 45, 1. 2x bərabərdir mənfi 1. x bərabərdir mənfi 2-də 1. Toxunma nöqtəsinin bu apsisidir. Toxunma nöqtəsinin koordinatları mənfi 2-də 1-i funksiyanın özündə yerinə qoysan, toxunma nöqtəsinin koordinatını tapırsan. Yəni fx0. Mənfi 2-də 1-in kvadratı 4-də 1. 2 vurulsun mənfi 2-də 1. Üstəcə eləyək 4-də 7. Bu eləyər mənfi 1. Bu 4-də 8, 2 eləyər. Bu da mənfi 1. Cavab 1. Cavab nə olar? Mənfi 2-də 1, 1. Cavab nə olar? Mənfi 2-də 1, 1, B variantı. Deməli, 53 elədik. 154. Funksiyanın törəməsini tapıb, yerinə 7 pi böl 12 qoyub, 4-ə bərabərləyəcəyik. Yenə törəməsini tapıb, 3 pi böl 4 qoyub, 2-yə bərabərləyəcəyik. Əvvəla funksiyanın törəməsini tapaq. F törəmə x bərabərdir. Sinus 4x-in törəməsi 4 kosinus 4x. O zaman olar 4a kosinus 4x. Kosinus 2x-in törəməsi mənfi 2 sinus 2x. Mənfi 2b sinus 2x. 7 pi böl 12 qoyuram x-in yerinə 4-ə bərabər eləyirəm. 4a vurulsun kosinus. 7 pi böl 12 qoyanda burada 7 pi böl 3 qalar. 2b vurulsun sinus. 7 pi böl 6 qalar. Bərabər eləyirik 4-ə. Bunu həll eləyək. 7 pi böl 3-ü 2 pi topla pi böl 3 yazsaq. 4a vurulsun
kosinus pi bölü 3 2b olsun. Sinüs bunu 7 pi bölü 6'na pi topla pi bölü 6 yazsa pi topla pi bölü 6 yazsa düşer neçinci rübə? Üçüncü rübə. Üçüncü rübdə sinüs da mənfi oldu, ona görə qabağa mənfi hatırlayacaq. Sinüs pi bölü 6 qalacaq. Bərabərdir 4. Kosinus 62-də 1-dir. Yerinə qoyanda 2a. Sinüs 30 2-də 1-dir. Yerinə qoyanda b. Bərabərdir 4. Birinci ifadəni sadələşdirdik. İndi ikinci ifadəni sadələşdirək. Yerinə 3π bölü 4 qoyuruq törəmədə. Dörd a vurulsun. Kosinus 3π. Çıxaq. 2b vurulsun. Sinus. 3π bölü 4 qoyanda ixtisar gedər. 3π bölü 2 qalar. Bərabərdir neçəyə? 2-yə. Kosinus 3π-nin 2π-sini açsaq, kosinus π qalar. Yerinə mənfi 1 qoysaq, mənfi 4a. Sinus 3π bölü 2, 270 dərəcə mənfi 1-dir. Qiyməti yerinə qoyanda 2b eləyəcək. Bərabərdir 2-yə. Hər tərəfi 2-yə bölsək, mənfi 2a üstə gələk. B bərabərdir neçəyə? 1-ə. Bu, ikinci ifadənin sadələşməsi. Bu ifadəni gətirib, bunun altından yazıb, sistem tərnif qururam. Mənfi 2a. Üstə gələk 2b, b bərabərdir 1-ə. Bu ikisini tərəf-tərəfə cəmləyəndə alar islah gedər. 2b bərabərdir 5-ə. B bərabərdir 5 bölünsün 2. Birinin yerinə 5 bölünsün 2 qoyuram burada. Mənfi 2a üstə gələk 2-də 5 bərabərdir 1-ə. Mənfi 2a bərabərdir 1 çıxılsın 2-də 5. Eləyər 2-də mənfi 3. A da bərabərdir, müsbət 4-də 3. A-nı da tapdıq, B-nı da tapdıq. Nəyə soruşur? A bölünsün B. A bölünsün B bərabərdir. A-nın yerinə 4-də 3 qoyaram. B-yə bölmək, 2-də 5-ə bölmək, 5-də 2-yə vurmaq deməkdir. 4-dən 2 ixtisar gedər. 3 bölünsün 10 qalar. Bu da 0.3. Cavab B variantı. Yüz əlli beş işləyək. Deməli, funksiyanın törməsini tapıb yerinə pi bölü 4 qoyacaq, 5-ə bərabər eləyəcəyik. Yəni, bayaqçı tipli sual kimidir. A vurulsun, L-in sinüs x-in törməsi. 1 bölünsün sinüs x, buraq sinüs x-in törəməsi. Elin x-in törəməsi 1 bölü x daha. Buraq kosinus x. B vurulsun. Elin kosinus x-in törəməsi 1 bölünsün kosinus x, buraq kosinus x-in törəməsi. Mənfi sinüs x. Funksiyadan törəmə aldıq. Bunu biraz daha sadələşdirək. Demək, bizim funksiyanın törəməsi nə elədi? A buraq. Kosinusun sinüsə nisbəti eləyər kotanges x. Mənfini qabağa atsam, B buraq. Sinüsün kosinusə nisbəti eləyər tanges x. Törmədə yerinə pi bölü 4 qoyub, 5-ə bərabər eləyəcəm. A vurulsun, kotanges pi bölü 4. Çıxaq B vurulsun, tanges pi bölü 4. Bərabərdir 5-ə. Kotanges pi bölü 4 1-dir. A, tanges pi bölü 4 1-dir. B, bərabərdir 5-ə. Birbaşa A çıx B. 5 alınır. Gördüyünüz kimi ulduzlu olmasına baxmayaraq çətin sual deyil. Biz 56 nömrəli sual. Deməli, funksiyanın törəməsinin ən böyük qiyməti 22-dir. Bu funksiyanın törəməsinin ən böyük qiymətini tapaq. 5 vuraq. Kosinus kvadratın törəməsi 2 düşər qabağa. Kosinusu 3x minus 2 mürəkkəb funksiyadır. Kosinus 3x minus 2-nin törəməsi mənfi 3 sinus 3x minus 2.
Yəni 2 düşdü qabağa. 1 vayt azaldı. Yerində elə bir ki 1 qaldı. Vurdum kosinus 3 çıxış kimi törəməsi -3 sinus 3 çıxış. Üstəgələk k sin törəməsi k. Yəni bunun ən böyük qiyməti bərabərdir neçəyə? 22-yə. Əvvəla bunu sadələşdirək. -3-ü qabağa atıram. 5 2 sinus 3 x minus 2 vurulsun kosinus 3 x minus 2 ve üstte gelir k beraberdir 2'ye 22'ye menfi 15 sinus 2 alfa nasıl şey 2 sinus alfa kosinus alfadır 2 sinus 3 x 2 kosinus 3 x 2'ye yığanda olacak sinus 2 alfa yani sinus bizim argumenti 2'ye vuracağız 6 x 2 4 olacak Üstə gələk k bərabərdir 22-yə. Bu ifadənin ən böyük qiyməti 22-dirsə, yəni o zaman sinus -15 sinus 6 çıxdırdı. Bu, ən böyük qiymətini alıb. -15 sinus 6 çıxdırdı. Ən böyük qiymətini alıbsa, sinus o zaman ən kiçik qiymətini alıb. Çünki qarşısındakı -15-ə vurulanda ən böyük eləməlidir. O zaman sinusun ən kiçik qiyməti -1-dir. Yerinə qoyan zaman olacaq 15 sinus 6 çıxdırdım. Ən kiçik qiyməti -1-dir. 15 keçirək sağ tərəfə. Yəni k bərabərdir 22, k bərabərdir 22 çıx 15 nə olar? 7. K-nın 7 qiymətində funksiyanın ən böyük qiyməti 22 olacaq. Əgər ən kiçik soruşsaydı Ən kiçik qiyməti 22 olar desəydi, o zaman sinus 6 çıx 4-ün yerinə müsbət 1 qoyacaqdıq. Yəni, necə olacaqdı? Bizdən ən böyük qiyməti soruşur. Ən kiçik qiyməti tapaq. -15 vurulsun. -15 nəyə vurulanda? Sinusun hansı qiymətində vurulanda? Ən kiçik olar. 1-ə vurulanda. Üstə gələk, k bərabərdir 7-yə. Yox, 22-yə, 22-yə, üzüstürəm, 22-yə, qada bərabərdir, 22 plus 15. 37 olar. K-nın 37 qiymətində funksiyanın ən kiçik qiyməti 22 olar. A-nın hansı qiymətində bu funksiyası üçün törəmənin yerinə pi bölsə 2 qoyub kökdəkiyə bərabərləyəcəyik. A vurulsun. Sinus kvadrat x-in törəməsi 2 sinus x 2 düşər qabağa. Vuraq sinus x-in törəməsi kosinus x. Yəni bizim funksiyanın törəməsi nə oldu? A vuraq. 2 sinus x kosinus x-də sinus 2 x-in açılışıdır. A vurulsun sinus 2 x. A vurulsun sinus x-in yerinə pi bölsə 2 qoyuram. Olar pi böl 4. Bərabərdir kökdə 2-yə. A-nın hansı qiymətində soruşur? A vurulsun kökdə 2 böl 2. Bərabərdir kökdə 2-yə. Kökdəkilər ixtisar edərsə A bərabərdir 2-yə. B variantı. Böhrən nöqtəsi 1 olar. 158-də böhrən nöqtəsi 1 olar deyir. Yəni, törəməsini tapıb. X-in yerinə -1 qoyub, 0-ə bərabərləyəcəyik. Böhrən nöqtə nə demişdik? Törəmənin 0-ə bərabər olduğu nöqtə. Əvvəl bu funksiyanın törəməsini tapaq. X çıx 2-nin törəməsi, kəsrin törəməsi, X çıx 2-nin kvadratı demək istəyirdim. Sürətin törəməsi, 2 x minus n vurulsun nə? Məxrəc, x minus 2 çıxaq, məxrəc vurulsun. Sürət, özür istəyirəm. Sürət x kvadratı çıx. Mx, üstə gələk 8. Sürət vurulsun, məxrəcin törəməsi. X çıx 2-nin törəməsi nə eləyər? 1 eləyər. İndi -1 bunun böhrən nöqtəsidirsə, M-in hansı qiymətində? Demək, x-in yerinə -1 qoyacaq, bərabər edəcəyik 0-ə. X -1, y eşitdirik, 0 olur. X-in yerinə -1 qoyaq, -2 çıx n vurulsun. -1 çıx 2
Məhz 1-in kvadratı üstə gələk m, üstə gələk 8 bölünsün mənfi 1 çıx 2-nin kvadratı. Böhrü nöqtə olduğuna görə demək, 0-a bərabər olmalıdır. Kəsir 0-a bərabərdirsə, onun sürəti 0-dır. Sürəti 0-a bərabərləyir ki. Mənfi 3 eləyər, bunu basıram. 6 üstə gələk 3-in çıx 9 çıx m bərabərdir 0-a. Burada 2m çıx 3 bərabərdir 0-a. M bərabərdir 1.5. Fx funksiyası bütün ədəd oxunda təyin olunmuş, kəsilməz və tək funksiyadır. Bütün ədəd oxunda təyin olunmuş, bütün ədəd oxunda təyin olunmuş, bütün tək funksiyaların F0-ı 0-dır. Bunu bizə başqa tip suallarda lazım ola bilər. Burada bilmirəm, heç lazım deyil də. Bunu bilək. Bütün ədəd oxunda təyin olunmuş, yəni 0 nöqtəsində də təyin olunmuş bütün tək funksiyalar üçün F0, 0-dır. Çünki koordinat başlanğıcından nəzərən simmetrikdir. Ekstrem nöqtə minimum və maksimum nöqtələrdir. 1, 3, 5 bunun ekstrem nöqtələrdir. Onda F1-in 7 olduğunu deyib, F3-ün 4 olduğunu deyib, maksimum F5-in 9 olduğunu deyib. 5 və 1-i maksimum olaraq götürübdir. Onda F3 minimumdur. F minimum 3, 4-dür. Niyə? Çünki 1, 3, 5 ekstrem nöqtədir. Ekstrem nöqtədir isə ya minimumdur, ya maksimumdur. Maksimumları bizə 1 və 5 kimi göstəribsə, gördüyümüz kimi 1 və 5 kimi göstəribsə, onları təkrar yazıram. F maksimum 1-də 7-dir. F maksimum 5-də 9. Bunlar bizə göstəribdir. F3-ün nə olduğunu göstərməyibdir. Ekstrem nöqtə olduğuna görə, 3 ekstrem nöqtə olduğuna görə ya minimumdur, ya maksimumdur. Maksimumlar göstərəbsə də o minimumdur. Minimum olduğunu göstərməyibdir. Yəni, minimum maksimum olsaydı göstərərdi də, belə deyək. Mənfi 6-6 parçasında minimum nöqtələrinin qiymətlərinin cəmini soruşur. Bütün tək funksiyalar üçün bunu asan formada deyim, sonra qrafik formada deyəcəm. F1 maksimumdursa, tək funksiya olduğuna görə F mənfi 1 minimum olacaqdır. Və mənfi 7-dir. F5 9-dursa, F mənfi 5 minimum olacaqdır. Çünki F5 maksimumdur. Və mənfi 9. F5 9-dursa, F mənfi 5 mənfi 9-dur. F3 4-dursa, F mənfi 3, mənfi 4-dür. F3 minimumdursa, onda mənfi 3 maksimum olacaq. Bu, tək funksiya olduğuna görədir. Yəni, asan formada qrafik siz deyilən həll eləmək olar. O zaman bizdə nələrini soruşur? Minimum qiymətlərinin cəmi. Minimum qiymətləri 1, 4-dür. Mənfi 7-dir. Mənfi 9. Mənfi 7, mənfi 9, müsbət 4. Mənfi 16, müsbət 4, mənfi 12. C variantı. Qrafik olaraq bunu necə göstərmək olar? Baxaq qrafikə. Qrafiklə bir balaca çətin görünə bilər. Həll prosesi çətin görünə bilər biraz. Funksiya F1-də 7-dir. F1-də tutaq ki, 7-dir. 7-ni bura qoyaq. Nöqtə düşər bura. F3-də 4-dir. F3-də deyək ki, düşdüm bura. 4-dir. F5 9-dur. 9-da tutaq ki, bura düşür. Təqribən bura. Yəni, bunun qrafikini çəkmək istəyirəm. Belə bir əyr olacaq bunun qrafiki. F0-da da 0-dır deyə bu gəlib koordinat başlanğıcından keçəcək. Bu funksiya tək funksiyadır.
koordinat başlanğıcı nəzərdən simmetrikdir deyə bunu koordinat başlanğıcından simmetrik çevirsək, baxın. Burada indi bilmirəm dönür necə olur. Bu nöqtədən dönmə nöqtəsi dönür. 9. Koordinat başlanğıcı nəzərdən simmetrikdirsə, F1, 7-dirsə, F mənfi 1, mənfi 7-dir. F3, 4-dirsə, F mənfi 3, mənfi 4-dür. F5, 9-dirsə, F mənfi 5, mənfi 9. Bu da qrafik bura sərgəsiz alınır. Bir dənə siz demək istədiyim nöqtə nədir? Onu mənə diqqətlə dinləyin. F1 də maksimum nöqtədir. Biz onu qeyd eləmişik. Düzdürmü? F1-də maksimumdur. Baxın, mənfi 1 minimumdur. Koordinat başlanğıcı nəzərdən simmetrikdir ya, mənfi 1 minimumdur. Biz onu bayaq şifahi demişdik. F5-də maksimum nöqtə, yuxarıdan dönmə nöqtə, maksimum. F mənfi 5-də minimumdur. Baxaq, minimum nöqtəyə baxaq. Baxaq, aşağıdan dönməli, minimumdur. F müsbət 3 minimumdur. Burada bax, müsbət 3 minimumdur. Minimum nöqtəsidir bu nöqtə. Mənfisə baxın, maksimumdur. Yəni, gördüyünüz kimi, bunları şifaya bayaq demişdik. Qrafikdə göstərmək olar. Yəni, eyni qaydanında bu nöqtələrin qiymətlərinin cəmi mənfi 7, mənfi 9 və 4 cəmləyəndə yeni cavab mənfi 12 alınacaq. 160. Qəbula gəldi bu sual. Bu sual tipindən, bunun bənzərindən, eynisindən qəbula gəldi. Düz xətt bu funksiyasına toxunur. Düz xəttin bu cəvə misalı LM5-dir burada. KX plus B deyil, düz xəttdir. Bu cəvə, düz xəttin tənliyi K bərabərdir LM5. Bu cəvə misalı. K bərabərdir funksiyanın törəməsinə. Biz bunu demişik. O zaman LM5 bərabərdir 5 üstü x plus 1 funksiyasının nəyinə? Törəməsinə. LM5 bərabərdir. 5 üstü x-in törəməsi 5 üstü x-i vuraq LM5. Topla 0 daha yazmağa gərək yoxdur. Burada LM5-ləri ixtisar eləsək, 5 üstü x bərabərdir 1 qalar. Burada x bərabərdir nəyə? 0-a. Toxunma nöqtəsinin apsisi 0-dır. X-in 0 nöqtəsində bunlar toxunurlar. Deyir, A-nın hansı qiymətində toxunur. Demək, X 0 olan da funksiya ilə, verilmiş funksiya ilə düz xətt eyni qiymət alır. Təqribən belə bir qrafik çəkin. Bəlkə heç qrafika gələk yoxdur. 500 x plus 1. Bu da elə bilsin, təqribən belə bir şey olsun. Bu düz xətt, bu düz xətt. X-in 0 nöqtəsində toxunurlar. X 0 olanda bunlar toxunurlar. Demək, bu nöqtədə ikisi də eyni qiymət alır. X-in yerinə 0 qoyub bərabərləşdirəcəyik. Çünki X-in 0 nöqtəsində toxunurlar, eyni qiymət alırlar. Funksiyada və düz xəttdə X-in yerinə 0 qoyuram. 0 bölünsün LM5 topla A bərabərdir. Funksiyada 0 qoyuram. 5-də 0 topla 1. Bu eləyər A bərabərdir. 1 topla 1. 2. 0 nöqtəsində toxunurlarsa, 0 nöqtəsində hər iki funksiya eyni qiymət alır. Ona görə x-in yerinə 0 qoyub bərabərləşdiririk. (16/x² əyrisi bu düz xəttləri kəsişmə nöqtəsində. Görək bunlar hansı nöqtədə kəsişirlər? Yəni kəsişmə nöqtəsinin koordinatlarını tapaq. Bərabərləşdirirəm. Çarpaz vuranda 2x kubu bərabərdir 16-ya, x kubu bərabərdir 8-ə, x bərabərdir 2. Demək ki, x-in 2 nöqtəsində bunlar kəsişir. Kəsişmə nöqtəsində toxunan tənliyi yazın. Bu, əyriyə toxunan tənliyi soruşur. Bu, əyri üçün toxunan tənliyi yazıram. Toxunan tənliyi xatırladıram. Fx 0, üstə gələk, f törəmə x 0 vurulsun, x 0, x 0. Yəni, toxunma x 2 nöqtəsindədir deyə f 2, üstə gəl, F törəmə 2 vurulsun x 0 2-yə. Burada yerinə qoyacaq.
F2-ni hesablayıram. 16 bölünsün 4-də. F törmə x tapaq, sonra yerinə x qoyarıq. 16 böl x kvadratın törəməsi. 16 vuraq x üstü mənfi 2-nin törəməsi deməkdir bu. 16 vuraq mənfi 2 düşür qabağa, x üstündə mənfi 2 çıxır, yəni mənfi çıxır. Yəni mənfi 32 bölünsün x kubu oldu. F törəmə 2-ni hesablayıram. Mənfi 32 bölünsün 2-nin kubu, yəni 8. Mənfi 4. Və bu nöqtələri toxunan təliyində nəzərə alında F2 4-dür. Toxunan təliyini qururam 4. Üstə gələk, F törəmə 2 mənfi 4-dür. Vurulsun, x çıx 2-yə. Bu təliyi də vurub açanda mənfi 4, x 8, bu da 4. Üstə gələk, 12 olar. Mənfi 4, x plus 12. Biz 62. Bu və ədədləri, x və x ədədləri uyğun olaraq maksimum və minimum nöqtələridir. Maksimum və minimum nöqtə nə idi? Törmənin sıfırə bərabər edirdik. Törmənin işarəsi müsbətdən mənfiyə keçirsə maksimumdur, mənfidən müsbətə keçirsə minimumdur. Biz bu funksiyanın törməsini tapaq. 6x kvadratı çıx 2 düşdü qabağa 18ax. Üstə gələk, 12a kvadrat x-in törəməsi elə 12a kvadrat eləyər. Törəməni sıfıra bərabər eləməklə tapırdıq maksimum minimumu. Böhrən nöqtəni tapırdıq. Ondan sonra törəmənin işarəsini təyin edirik. Burada hər bir həddə 6-ya böləndə x kvadratı minus 3a x üstə gələk 2a kvadratı bərabər deyir 0-a. Viet teoreminə görə bu tənliyin köklərinin cəmi 3a-dır. Bu tənliyin köklərinin hasili 2a kvadratıdır. Hansı 2 ədədin cəmi 3a eləyər? Hasili 2a kvadratıdır. 2a kvadratı hasil edirsə, bir a-dır, biri 2a-dır. Onca bir kökümüz a-dır, o bir kökümüz 2a-dır. Bunların yerini də dəyişdirək. Yəni, ola bilsin ki, x1 2a-dır. x2a-dır. Nəticə dəyişmir də yenə də cəmi 3a eləyəcək, hasili 2a kvadrat eləyəcək. Hər iki hala baxaq. Birinci hal olsun, bu da ikinci hal olsun. x1 və x2 uyğun olaraq maksimumdan minimum nöqtələrdir. A-nın hansı qiymətində bu bərabərlik ödənir? Bu bərabərlik hər ikisi maksimumdan minimum nöqtədirsə, o zaman aparıb birbaşa burada yerinə qoya bilərik. Onsuz da biri maksimumdur, biri minimum. Amma hansının maksimum minimum olduğunu biz bilmirik. Bərabərlikdə yerinə qoyuram. Birinci hal üçün a kvadratı bərabərdir x2, yəni 2a-ya. Sol tərəfə keçib həll eləyək. A kvadratı minus 2a bərabərdir 0-a. Buradan a ortaqlığı çıxar. A minus 2 bərabərdir 0-a. A bərabərdir 0 və a bərabərdir 2. 0 və 2. İndi sonra bunları yoxlayaram. İkinci hala baxaq. X1-in kvadratı, yəni 4A kvadratı. Bərabərdir X2 yerinə A qoyuram. Sol tərəfə keçidirəm. A ortaqlığı çıxardıram. 4A çıx 1 eləyir. A bərabərdir 0. A bərabərdir 4-də 1. A 0 olanda X1 də 0 olur, X2 də 0 olur. Ona görə bunun maksimum və minimum nöqtəsi ola bilmir. Yəni bir dənə nöqtə olmuş olur. Halbuki bunun 2 dənə kök olması lazım. A 0 deyil. Bu da hal getdi buradan. A 2 və 4-də 1 ola bilər. Yəni mənə ev görə 2 də doğrudur, 4-də 1 də doğrudur. Variantlarda 2 də 2 var deyə onu götürmək olar. Üç tərəfinin cəmi M olan, sahəsi ən böyük olan düzbucaqlı. Düzbucağının 3 tərəfinin cəmi n-dirsə, o nə formadadır? N-nə x deyək, onda qarşı tərəfdə x olacaq. 3 tərəfinin cəmi n-dirsə, onda bura n çıxı 2x-dir də. Çünki bu 3 tərəfinin cəmi m eləsin. Bura m çıxı 2x-dirsə, onun qarşı tərəfdə n çıxı 2x-dir. Sahəsi ən böyük olan deyirsə,
sahənin törəməsini X-dən və M-dən asılı eləyib, törəməsi sıfıra bərabər eləyəcək. Sahəni tapaq, düzbucağın sahəsi N-nin uzunluğunu hasil edir. X vurulsun, M çıxıq, 2 qız. Vurub açıram, M-i qız, minus 2x kvadratı. Sahənin törəməsi bərabərdir. M-x-in törəməsi M, 2x kvadratın törəməsi 4x, bərabərdir 0-a. Buradan 4x bərabərdir M-ə, x bərabərdir M bölünsün 4. Düzbucağın N x-dir. Yəni, N-i nədir? M bölünsün 4-dür. M bölünsün 4-dür. Uzunluğu M çıxı 2x-dir. X-in yerinə M bölünsün 4 qoysaq, uzunluğu da M bölünsün 2 eləyəcəkdir. Perimetrini soruşur. P bərabərdir 2 vurulsun. Düzbucağının N-i topla uzunluğu. Bunda vurub açan zaman M topla M bölü 2 alınır. O da nə eləyər? 3M bölünsün 2. Biz 64. A-nın neçə tam qiymətində bu funksiyası verilən yarımlıqda azalır. Azalma, artma aralığı necə idi? Artma, törəmə böyükdür 0-dan və ya böyükdür bərabərdir 0-dan. Azalma, törəmə kiçikdir 0-dan və ya kiçikdir bərabərdir 0-dan. Funksiyanın törəməsinə baxaq görək necə funksiyadır? Verilmiş funksiyanın törəməsinə baxanda 3 qabağa düşər. A kvadrat minus 4 x kvadratı. 2 qabağa düşər. 2 vurulsun A minus 2. 2. Verilmiş funksiyanın törəməsi oldu kvadrat funksiya. Kvadrat funksiya bu yarım oxda azalırsa, demək onun qolları aşağıdır. Misal üçün, x kvadratın qolları yuxarıdır. X kvadratın qolları yuxarıdır. Nəyir bu? 0 müsbət sonsuzluq artır. X kvadratın qolları aşağı olanda nə olar? 0 müsbət sonsuzluq azalacaq. Nümunə üçün çəkirəm. O zaman bunun qolları aşağıdır. Qolları bu yarım oxda azalan olduğu üçün. Qolları aşağıdırsa, parabolanın A-sı mənfidir. A, x kvadratın əmsalıdır. A kvadratı minus 4, kiçikdir 0-dan. Bu bərabərsiz kimi həll eləyəndə A çıx 2, A plus 2 kimi həll olunur. Bunun həlli bərabərsiz mövzusunu eləyərik. Mənfi 2 və müsbət 2-dir. Sanki burada cavab mənfi 1, 0, 1 kimi görünür. Amma uc nöqtələri funksiyanın özündə yoxlamaq lazımdır. Çünki biz törəməsinin azalmasını araşdırmırıq. Verilən funksiyanın və bu funksiyanın azalmasını araşdırırıq. Ona görə uc nöqtələri funksiyanın özündə də yoxlamaq lazım gəlir. Yəqin ona görə çətin sual hesab edilir bu. Mənfi 2-ni, A-nın yerinə mənfi 2 qoyuram, funksiyanı araşdırıram. O zaman fx funksiyamız olacaq nə? Mənfi 2 qoyanda getdi 0-a, mənfi 4x kvadratı çıx 2 qız, üstəyiləş 5. Bəli, bu funksiyada qollar aşağıdır deyə verilmiş yarım oxda azalır. A-nın yerinə müsbət 2 qoyuram, bu da getdi 0-a, oldu fx bərabərdir. 0-a getdi, 0-a getdi. Qaldı mənfi 2 qız, plus 5. Xətti funksiya nə vaxt azalandı? K mənfidirsə. Bunun K-sı mənfi 2-dir, xətti funksiyalında. K-sı mənfi 2-dirsə, həmişə azalır. Həmişə azalırsa, bu yarım nöqtədə azalır. Demək, uc nöqtələri də yerinə qoyanda verilmiş funksiya 0 müsbət sonsuzluqda azalır. Uc nöqtələri də yoxlamaq lazımdır. Funksiyanın özünün azalmasını çünki araşdırırıq. Doğru cavab 5-dir. 1, 2, 3, 4, 5. A-nın isə tam qiymətində soruşur. Törəmə 0-ını tapırıq. O zaman nə edirik? Funksiyanın törəməsini tapırıq. 4x-in törəməsi 4. Çıxaq 2 vuraq. Yes, mənfi 2x-in törəməsi ilə yes, mənfi 2x vuraq. Mənfi 2x-in törəməsi mənfi 2. Nə oldu cavab? 4 üstə gələk. 4 y üstündə mənfi 2x. X yenə 0 qoyuruq. F törəmə 0 bərabərdir. 4 üstə gələk 4 vuraq. Y üstə 0. 1 eləyər. Y üstə 0 cavab 8 eləyər. 66 eyni qaydanın həll olunur. 67-68 tipli sual nümunələr işləmişik. 69.
funksiyası üçün f törəmə 0 tapın. Hasılın törəməsini tapacaq. Əvvəla funksiyanın törəməsini tapaq. Birinci mətərəzənin törəməsi 6 qız plus 2 vurax sinus qız. Üstə gələk. Birinci mətərəzə olduğu kimi qalır. Vurax ikinci törəməsi. Sinus qız törəməsi nə eləyər? Kosinus x. F törəmə 0 nə deməkdir? X-in yerinə törəmədə 0 qoyuruq. Burada eləyəcək 2 vurulsun sinus 0. Sinus 0 da 0-dır. 0, 0, 1 vurulsun kosinus 0. Sinus 0 da 0-dır deyə 0 eləyər. Kosinus 0 da 1-dir deyə bu 1 eləyər. Cavab 1 elədi. Deməli, kəsilməz olan fx funksiyanın törəməsinin qrafikinə əsasən minimum nöqtələrin sayını tapın. Minimum nöqtələrin sayı demişdik, aşağıdan dönmə nöqtələridir. Bunun 3 dənə minimum nöqtəsi var. Düz nöqtələr götürülməz. 3 minimum nöqtələrin sayı. Maksimum nöqtələrin sayı belə deyək də yuxarıdan dönmə nöqtələridir. Bunda 3 dənə minimum nöqtəsi var. Ekstrem nöqtələrin sayı isə 3 dənə maksimum var. 3 dənə də minimum var. Ona cavab 6 olar. Ekstrem nöqtə deyəndə həm minimumu, həm də maksimumu sayırsan. Verilmiş düz xətt bu parabolasına toxunur. Mənfi 2, 3 nöqtəsində toxunur. Toxunma nöqtəsinin apsisi gördüyümüz kimi mənfi 2-dir. Bu düz xətt toxunursa, bucaq əmsalı K-dır. Bir saniyə. Demək ki, toxunma nöqtəsinin apsisi gördüyümüz kimi mənfi 2-dir. Toxunma nöqtəsində K bucaq əmsalı mənfi 2-dir. K bərabərdir nəyə? F törəmə x0. K-nın yerinə mənfi 2 qoyuram. Verilmiş funksiyanın törəməsi 2x plus b eləyir. X-in yerinə qoyuram. Mənfi 2. Toxunma nöqtəsinin apsisi mənfi 2-dir. Mənfi 2 bərabərdir. 2 vurulsun mənfi 2. Topla b. Buradan b tapılar 2. Əgər sinus olursa funksiyanın özündə x0-ın yerinə mənfi 2 qoyursunuz. 3-ə bərabər edirsiniz. Təbii ki, B-ni tapmışıq. Toxunma nöqtəsinin koordinatı da 3-dür. 74 eyni qayda ilə. 75. Kosinus sinus 8x funksiyasının apsisi. Çox vaxt şagirdə bunu hasil kimi görürlər. Bu kosinusun elə bir ki, x-in yerində sinus 8x-dir. Toxunların bucaq əmsalını soruşur. K bərabərdir. F törəmə x0. Yəni, törəməsini tapıb yerinə pi bölü 8-də qoyacağım. F törəmə x bərabərdir. Kosinus törəməsi mənfi sinus x-dir. Mənfi sinus bu ifadə olduğu kimi qalır. Bu x-də elə bir ki, sinus 8x. Bıraq, bu da sinus 8x-in törəməsi. 8 kosinus 8x. F törəmə pi bölü 8 bərabərdir. Mənfi sinus sinus 8 vıraq pi bölü 8 ilə pi eləyər. Vıraq 8 kosinus pi eləyər. Sinus pi də 0 eləyər. Mənfi sinus 0 vıraq 8 kosinus pi də mənfi pi eləyər. Sinus 0 da 0 elədiyi üçün cavab 0-dır. Demək ki, K bərabərdir nəyə? 0-a. Çünki funksiyanın törəməsinin x0 nöqtəsindəki qiymətinə bərabərdir. Funksiyanın artma aralığı, necə tapırdıq artma aralığı? Törəmə böyük 0-dan və ya böyük bərabər 0-dan. F törəmə x böyük bərabər 0 artma aralığıdır. Funksiyanın törəməsini tapıram. X-in törəməsi 1 eləyir. Və
bırak, y'si mənfi 2, x. Üstə yerləş, x bırak, y'si mənfi 2-sini törəməsi. Mənfi 2, y'si mənfi 2-sini. Mənfi 2, yəni mənfi 2-sini törəməsi. Böyükdür, bərabərdir, 0. Y'si mənfi 2, x ortaq vuruq çıxdı. Qaldı 1, çıx, 2, qız. Böyükdür, bərabərdir, 0. Y'si mənfi 2-sini üstü funksiyadır. Həmişə müsbət qiymətlər alır. Bunda 1, çıx, 2, qız da müsbət olmalıdır. Bunlar x kiçikli bərabərdir. 2-də 1, mənfi sonsuzluq 2-də 1. Ən böyük tam ədəd, varlıqda ən böyük tam ədəd necədir? 0. Asan tipli nümunələrdir. Törəməsini tapıb yerinə mənfi pi bölü 4 qoyacaqsınız. 81 nümunəsini işləyir. F törəmə x bərabərdir. 3 x plus 4-ün törəməsi 3 eləyər. Köhdə x qalır yerində. Üstə gələr ki, 3 x plus 4 bıraq. Köhdə x-in törəməsi nə idi? 1 bölünsün 2 köhdə x. O zaman f törəmə 1 bərabərdir. 3 vurulsun kök altında 1-dən 1. 3 plus 4 vurulsun 2 bıraq 1. 3 elədi. Bu da 2-də 7 elədi. 3 tam 10-da 5-dən 3. 6 tam 10-da 5. 182. 4-də 1, 11-ə bərabərdir. Yəni, törəməsini tapıb, x-in yerinə 4-də 1 qoyacaq, 11-ə bərabərləyəcəyik. Elin x-in törəməsi 1 bölü x-i isə, elin a çıx 2 x-in törəməsi 1 bölünsün a çıx 2 x. Bıraq, a çıx 2 x-in törəməsi a çıx 2. A çıx 2 x-in əmsalıdır da, yəni ədəddir. Necə ki, 5 x-in törəməsi 5 eləyir, a çıx 2 x-in törəməsi də a çıx 2 eləyir. Çıxaq 8 x. Üstə gələk 3A. 4-də 1 qoyacaq x-in yerinə. Burada açıq 2-lər gedər. X-in yerinə 4-də 1 qoyanda 11-ə bərabərləyəcəm. 1 bölünsün 4-də 1. Çıxaq. 8 vurulsun 4-də 1. Üstə gələk 3A. Bərabərdir neçəyə? 11-ə. 4 eləyər bu. Bu da mənfi 2 eləyər. 2. Üstə gələk 3A bərabərdir 11-ə. A bərabərdir 3-ə. 83 eyni qaydadan həll eləyər ki, 184. X-in hansı müsbət qiymətində törəmənin qiyməti 49-dur. Törəməni tapıb 49-a bərabər eləyəcək. 3, 2 x çıx 1-in kvadratı, bura bıraq, 2 x çıx 1-in törəməsi 2. 5 x-in törəməsi 5. Bərabər nəsiyə? 49-a. Yəni, buradan x-in qiymətini tapacaq. 6 vurulsun 2 x çıx 1-in kvadratı. Bərabərdir. 5-49 yanına keçəndə 54 olar. 2x çıx 1-in kvadratı bərabərdir. 54-ü 6-ya böləcək 9. Hansı ifadənin kvadratı 9 eləyər? 3-ün ya da mənfi 3-ün. 2x çıx 1-i də həm də mənfi 3-ə bərabər eləyəcək. Burdan x 2 tapılar. Burdan 2x mənfi 1 tapılar. X-in müsbət qiymətini soruşur deyə cavab 2 olacaqdır. 85 eyni qayda ilə 86-87-yə aid 85 kimi nümunə, 86 kimi nümunə var. Daha doğrusu 86 və 87 nümunələri asandır. 81 kimidir, 82 kimidir. Parçada funksiyanın ən böyük və ən kiçik qiymətinin tapılması. Daha əvvəllərdə buna aid sanki nümunə işləmişdik. Yəni, bu parçada funksiyanın ən böyük qiymətini necə tapırıq? Parçanın üz nöqtələrin funksiyanın özündə yerinə qoyuruq. Mənfi 1 ilə 4. Bir də böhran nöqtəni qoyacaq. Böhran nöqtə verilmiş parçaya daxildirsə, funksiyanın özündə yerinə qoyacaq. Daxil deyilsə, qoymayacaq. Mənfi 1 qoyan zaman cavab olar mənfi 3, minus 3, minus 2. Mənfi 8. 4 qoyan zaman olar 64, minus 16 bölü 48, minus 2. 64-dən 48 çıxanda nə qalar? 16, bu da çıx 2, 14.
dörə nöqtəni tapacağıq. 3x kvadratı çıx 6x bərabərdir 0-a. X ortaq fırıq çıxsa 3x çıx 6 bərabərdir 0-a. X bərabərdir 0-a. X bərabərdir neçəyə? 2-yə. 0 da, 2 də verilmiş mənfi 1, 4 parçasına daxildir. Onda F0-ı da tapacağıq. F2-ni də tapacağıq. Bu parçaya daxil olduğu üçün dörə nöqtəni də funksiyanın özündə yerinə qoyuruq. F0 nə eləyəcək? 0 çıx 0 çıx 2 cavab mənfi 2. F2 nə eləyəcək? 8 çıx 12 minus 2. Funksiyanın özündə yerinə qoyuram. Mənfi 4 çıx 2 mənfi 6. Bu aldığımız bax bu 4 dənə qiymətdən mənfi 6-dır. Ən böyük istəyir. Hansı ən böyükdür? 14. Cavab 14. Ən kiçik desəydi, ən kiçik istəyirdim. 89, 90 eyni qayda ilə həll olunacaq. 91-ə aid, 92-yə aid daha əvvəllərdən nümunə işləmişik. 93. Funksiyanın mənfi pi bölü 2 0 nöqtəsində parçasında ən böyük qiymətini tapın. Yenə də biz bu parçanın ucu nöqtələrini yerinə qoyacağıq. Yəni, f mənfi pi bölü 2-ni, bir də f0-ı tapmalıyıq, bir də böhrə nöqtəni tapmalıyıq. Əvvəl görə bu funksiyanın böhrə nöqtəsi varmı? Y-3-lük bərabərdir. 99-u qısım törəməsi 99. 97 vurulsun, sinus qısım törəməsi cosinus 8. Bərabərdir 0-a, çünki böhrə nöqtəni tapıram. Bu da cosinus 2-s. Bərabərdir 99 bölünsün 97. Bu da vahiddən böyük olduğuna görə mümkün deyə belə bir şey. Yəni, böhrə nöqtəsi yoxdur bu funksiyanın. O zaman bu iki qiyməti yerinə qoyub hesablamalıyıq. F0 nə eləyər? 0 çıx 0 üstə gələk 62 bərabərdir 62-yə. X-in yerinə mənfi pi bölü 2 qoyacaq. 99 mənfi pi bölü 2-yə vuranda belə eləyər. Sinus mənfi pi bölü 2-də mənfi 1 eləyər, üstə eləyək 97 eləyər, üstə eləyək 62. Yəni, siz pi-nin yerinə 3,14 qoysaz, 99-a vırsaz, 2-yə bölsəz, sonra bu ifadə ilə cəmləsəz, alınan cavab 62-dən kiçikdir. Bu ifadə hesablamaq lazımdır, 62-dən kiçikdir. Ən böyük qiymətini soruşur deyə cavab olacaq 62. Yəni, bunu inanmırsınızsa, yoxlaya bilərsiniz. Pinin yerinə 3,14 qoymaqla yoxlaya bilərsiniz. Eyni qaydanın həll olunacaq. 94, 95. Çox soruşulan suallardandır. A-nın hansının kiçik qiymətində, tam qiymətində. Bu ifadənin törəməsinin qrafiki o x-oxundan yuxarıda yerləşir. Bu funksiyanın törəməsi nə eləyər? Əvvəla, bu funksiyanın törəməsi eləyər. 3a vıraq 1 bölü 2. Üstə gələk 2 düşər qabağa 3x minus 12. Törəməsi budur. Törəməsinin qrafiki o x-oxundan yuxarıda yerləşirsə, yəni o x-oxundan aşağı kesmir, yəni mənfi qiymətlər almır. O x-oxundan yuxarıda yerləşirsə, ancaq müsbət qiymətlər alır deməkdir. Yəni törəməsi 0-dan böyükdür deməkdir. Oldu 3a bölü 2. Üstə gələk 3x çıx 12 böyükdür 0-dan. Ortaq məxrəcə gətirsən, ortaq məxrəc x-dir, sürətdə alınar 3x kvadratı, çıx 12x, üstə gələk 3a, böyükdür 0-dan. Bu x işarəsini bilmirik, amma bilirik əslində. Bu x, elin x-in daxilində olduğu üçün x 0-dan böyükdür, mənfi ola bilməz. O zaman məxrəc həmişə müsbət qiymətlər alır. Məxrəc müsbətdirsə, sürətdə nə olmalıdır? Müsbət olmalıdır. 3x kvadratı çıx 12 qız üstə gələk 3a 0-dan böyük olmalıdır. Ki, kəsrin qiyməti 0-dan böyük olsun. Hər tərəfi 3-ə bölürəm. X kvadratı çıx 4x üstə gələk a böyükdür 0-dan. Kvadratik funksiya 0-dan böyükdürsə, yəni ancaq müsbət qiymətlər alır deməkdir. Onun müsbət qiymətlər alırsa, yəni apsoxun kəsmir, o x-oxundan yuxarıda yerləşir deməkdir. Kökü yoxdur deməkdir bu. Ancaq müsbət qiymətlər alır. Yəni, diskriminantı mənfidir.
Qolları yuxarıdır. Tıxınmaqda mənfi olmalıdır ki, apostrofun kəsməsin. Tıxınmaq 16 minus 4A kiçikdir 0'dan. 4A sağ tərəfə keçsə, böyükdür 16 olar. A böyükdür neçədən? 4'dən. A 4'dən böyükdürsə, A'nın hansı ən kiçik tam qiymətində? Demək ki, A 5'dən başlayacaq. Uyğunluq sualıdır. Hep uyğunluğun birini işləyirəm. Funksiyalar üçün uyğunluğu. Uyğunluq suallarını daha sürətli eləmək üçün yaxşı olaraq diqqətlə variantları oxuyaq. Elə bir-birin ən asanları birinci işləyək. Tək funksiyadır. Üstlü funksiya parabola ilə xətt funksiya qarışıqdır. Bir də loqaritmik funksiya. Bunların heç birisi tək funksiya deyil. Yəni, bunların təkliyinə və cütlüyünə söhbət edə bilməz. Sıfırdan böyükdür. Yəni, ancaq müsbət qiymətlər alır. Üstlü funksiya həmişə müsbət qiymətlər alır. Demək, elə 1-ə y gəlir. Təyin oblastı ancaq müsbət ədədlər alır. Təyin oblastı x-dir. Yəni, loqaritmik funksiyanın qarşısındakı x ancaq müsbət qiymətlər alır. Demək, c mənbədir. Azalandır. Üstlü funksiyanın əsası vahiddən kiçikdirsə, azalandır. Demək, b variantı. Gəlir 1-ə. Daha A-nı da 2-yə ata bilərsiniz. Bir böhrən nöqtəsi var. O zaman 2-nin böhrən nöqtəsini tapaq. Törəməsini tapıb 0-ə bərabər eləyəcəm. Bərabərdir 0-ə. X bərabərdir 7 bölünsün 16. Bəli, bir böhrən nöqtəsi var. Bir dənə böhrən nöqtəsi var. O da 16-da 7-dir. A variantı. Variantlara baxaq yenə də. Dövr funksiyadır. Üstü funksiya dövr deyil, modul funksiya dövr deyil, loqaritmik funksiya dövr deyil. Yəni, y bəndə heç kimə uyğun gələ bilməz. Artandır. Üstü funksiyanın əsası vahiddən böyükdürsə, artandır. Onda c getdikcə. Böhrə nöqtəni araşdıracaq. Demək ki, 1 ilə 3-ün, 1 ilə 2-ni nəyə axtaracaq? Böhrə nöqtə təyin oblastına baxaq. Təyin oblastında üstü funksiyada təyin oblastı x hər şeyi ala bilər. Mənfi müsbət sonsuzluqdur. Modul funksiyada x mənfi müsbət sonsuzluqdur. O zaman təyin oblastına buna şərt qoyacağıq. Loqaritmik funksiyanın qarşısı, yəni x ancaq müsbət qiymətlər alır. X kvadrat topla 3x topla 2 böyükdür 0-dan. Bu bərabərsizliyi həll edəndə Viet teoreminə görə köklərin cəmi mənfi 3, hasili 2, mənfi 1 və 2-dir. Mənfi 1 və mənfi 2. Ədəd oxunda düzəcəyik. İntervallara böləcəyik. X kvadratını qabaq müsbətdir deyə müsbətdən başlayacaq. Ardıcılı düzələcək. 0-dan böyük qoymuşuq deyə 0-dan böyük hallar götürəcəyik. Mənfi sonsuzluq, mənfi 2 birləşsin. Mənfi 1 müsbət sonsuzluq. Bəli, bu verilmiş funksiyanın təyin oblastıdır. B variantı getdi 1-ə. Qaldı bir dənə. Böhrən nöqtə bir də artma, azalma. Mənfi 3 plus 4 x funksiyasının qrafikini çəkirəm. Qabağında mənfi varsa, demək qolları aşağıdır. 3 plus 4 x-i 0-a çevirən qiymət neçədir? X bərabər deyir, mənfi 3 bölünsün 4. Bu funksiyanın qrafiki təqribən çəkirəm. X-in mənfi 4-də 3 qiyməti. Təqribən burada olsun. Qollar aşağıdır. Mənfi 4-də 3 qiymətində. Modulun qrafiki. Qollar aşağıdır, belə deyək. Mənfi sonsuzluqdan mənfi 4-də 3-ə kimi gördüyümüz kimi artır. Mənfi 4-də 3-də müsbət sonsuzluqda azalır. Bunun haqqında, artma və azalma haqqında danışacaq funksiyalar və qrafiklərdə. Yəni, D bəndə gedəcək modula. Qaldı A bəndi, A-nı atarıq hara, necə alır? Demək, mənfi 4-də 3 böhrə nöqtəsidir. 700 x-in törəməsini tapıqsan, 0-ə bərabər eləyə bilməyəcəyik, yəni böhrə nöqtəsi yoxdur. Loqaritmik funksiyanın törəməsində baxa bilərik. İkinciyə baxaq. Modul x-in törəməsini bilməlisiniz. Modul x-in törəməsi, belə desək, yanılmarıq.
x bölünsün mod x. Onda mənfi modulla 3 plus 4 x'in törəməsi. Mənfi 3 plus 4 x bölünsün modulda 3 plus 4 x. Gəl, törəməsini tapsam, böhrə noktasını tapsam, daha doğrusu sıfıra bərabərləyəcəm. Bu funksiyanın mənfi x bərabərdir, mənfi 3 bölünsün 4 nöqtəsində sürət də 0, məxəzə 0 olur. Demək, təyin olunmadığı nöqtədir də. Təyin olunmadığı nöqtə böhrə nöqtəyidir. Və mənfi 4-də 3 nöqtəsi bu funksiyanın təyin oblasına daxildir. Böhrə nöqtə verilmiş funksiyanın təyin oblasına daxil olmalıdır. O zaman böhrə nöqtəsi alır. O zaman A bəndində gəldi nəyə? 2-yə. Eyni qayda ilə 99 eləmək olar. 200 nömrə isə 1 böhrə nöqtəsi var, 2 böhrə nöqtəsi var, azalır, artır. Əvvəla hər bir funksiyanın böhrə nöqtəsini araşdırıq. Birinci funksiya. Mənfi 5 x üstün 4 çıx 6 bərabərdir 0-a. Buradan x üstü 4 bərabərdir 6 bölünsün mənfi 5. Bunun böhrə nöqtəsi yoxdur. Üstü qüvvəti tut olan funksiyaya mənfi ola bilməz. Böhrə nöqtəsi yoxdur. 1-ə c. İkinci funksiyanı araşdırıram. Mənfi 4 x kubu bərabərdir 0-a, x kubu bərabərdir 0-a, x bərabərdir 0-a. Bir böhrə nöqtəsi var, A bəndi. Və 0 bunun təyin oblasına daxildir, gördüyümüz kimi. A bəndən silirəm. Üçüncü funksiyanın böhrə nöqtəsini araşdırıram. 3x kvadratı minus 12 bərabərdir 0-a. Buradan x kvadratı bərabərdir mi 4-ə? X bərabərdir, plus minus 2. Müsbət 2, mənfi 2. 2 dənə böhrə nöqtəsi var. Bəyəməndir. Azalır, artır. Azalma, artma necə araşdırırdıq? Törəmə böyükdür 0-dan. Həlini davam edirəm. Törəmə böyükdür 0-dan artır, törəmə böyükdür 0-dan, 2-si 0-dan azalır. Birinci funksiyanın törəməsini tapmış olsunuzdur. Mənfi 5, x üstü 4, çıx 6, böyükdür 0 azalmasına baxsaq. Daha doğrusu artmasına baxsaq, 5 küsus 4 mənfiyə vururam, plus 6, 2-si 2 sıfırdan, bu ikisi də müsbət ifadə edir, heç vaxt sıfırdan ikisi ola bilməz. Eyni ifadənin artmasına baxdım, indi azalmasına baxıram, mənfiyə vururam. Bu, həmişə sıfırdan böyükdür. X-in istənilən qiymətindir. Mənfi sonuçdan müsbət sonuçdur. Biz nə şərt qoyduq? Törəmə kiçik sıfırdır. Azalma şərt qoyduq. Demək ki, mənfi sonuçdan müsbət sonuçdur. Nə olur? Azalır. Deyə bəndə. Törəməsi artma qaldı, elə mi? Bunun törəməsi bu elədi. Yəni, üçüncünün törəməsi bu ifadə. Həmşə sıfırdan böyük ola bilməz. Bərabərsiz yanılacaq. İkinci ifadəyə baxaq. Törəməsi nə eləmişdir ikinci ifadənin? Mənfi 4 x kubu. Böyükdür sıfırdan artmaya baxıram. Hər tərəfi mənfiyə vururam. 4 x kubu kiçikdir sıfırdan. O zaman x kubu kiçikdir 0-dan. Mənfi sonsuzluq 0. O zaman nə oldu? Uyğun gəlmədi. Üçüncüyə də mütləq uyğun gəlmədi. Çünki bu ifadə böyükdür 0-ə biləsək. Həll edək baxaq. 2x kvadratı minus 12 böyükdür 0-dan. 3-ə bölsən x kvadratı minus 4 böyükdür 0-dan. Bunun həlli
Mən sonsuzluq mənədir ki, birləşsin iki nisbət sonsuz. Yəni, mən sonsuzluq nisbət sonsuzluq deyil. Üçün, o zaman ye məndə heç birisinə ölüm gəlmir. İkiz bir, eyni qayda ilə də diqqətli olmaq lazımdır, vaxtı qoran sualdır. 203 növləri sualda səhv edilməsə səhv olmalıdır. Biz sualı verilmiş formada həll edəcək. Deməli, kök x-1, x-in təyin oblasında, yəni kök x-1 böyük bərabər 0 olmaq şərtində artandır. Kökün qabağı belə deyək, müsbətdirsə artandı, mənfi azalandı. Verilmiş funksiyanın təyin oblasında artandır, deyəndir. Yəni, indidən gələ bilər bura. Modul funksiya azalıb artandı. Tək funksiyadır. Bunların heç birisi nə tək, nə də cüt funksiyadır. Yəni, heç kimi övün gəlməyəcək. Tək və cüt funksiyanı funksiyonu və qraf və mövzusunda daha geniş danışacaq. Başlayırıq bunları böhrən ofisini araşdırmaqla. Birinci funksiyanın törəməsini alalım. 2 çıx 1 üstündə mənfi 3-də 2. Mənfi 3-də 2 düşdü qabağa. Mənfi 3-də 2 düşdü qabağa. X üstündə mənfi 3-də 2 çıx 1. Mənfi 3-də 5. 0-a bərabər eləsək, x bərabərdir 1. Bunun təyin olunmadığı nöqtədir. Təyin olunmadığı nöqtə böhrən nöqtədir. Amma verilmiş funksiyanın təyin oblasına daxil olmalıdır. Verilmiş funksiya dəyəndə bunu nəzərdə tuturum. Funksiyanın təyin oblasıdır. Necə tapılır? Qüvvət kəsirdirsə, ancaq əsas müsbət olanda mənası var. 2 çıx 1 böyükdür 0-dan. 0 da ola bilməz, çünki 0-ın mənfi qüvvətlərinin mənası yoxdur. X böyükdür 1-dən. Demək, bu funksiyanın təyin oblasıdır, yəni df-i 1 müsbət sonsuzluqdur deyə. Bizim böhrən nöqtəmiz bu funksiyanın təyin oblasına daxil olmadığı üçün böhrən nöqtə deyil. Bir daha deyirəm, böhrən nöqtə verilmiş funksiyanın təyin oblasına daxil olmalıdır. Bir, ona görə bunun böhrən nöqtəsi deyil ki, təyin oblasına daxil deyil. Yəni, 1-ə B gəldi. Kök ikinci funksiyanın böhrən nöqtəsini araşdıracağım. Törəməsi eləyəcək. 1 bölünsün 2 kök altında x minus 1 bərabər eləsəm 0-a. X bərabər 1-də nə olar bu? Təyin olunmuyor. Təyin olmadığı nöqtə böhrən nöqtə sayılır. Yenə deyirəm, əvvəl verilən funksiyanın təyin oblasına daxil olmalıdır. X minus 1 bu funksiyanın təyin oblasını tapıram. Böyükdür bərabərdir 0-dan. X böyükdür bərabərdir 1. Bu funksiyanın təyin oblası da 1 müsbət sonsuzluqdur. Verilmiş funksiyanın təyin oblasına daxil olmalıdır böhrən nöqtə. Amma daxil kimi görünür, elə mi? Bir bunun təyin oblasına daxil kimi görünür. Amma uz nöqtələr olmamalıdır. O zaman böhrən nöqtənin tərifini daha uzun şəkildə necə demək olar? Böhrən nöqtə verilmiş funksiyanın təyin oblasına daxil olmalıdır. Təyin oblasının uz nöqtələri olmamalıdır. Böhrən nöqtə törəmənin sıfıra bərabər olduğu nöqtədir və ya törəmənin təyin olunmadığı nöqtədir. O zaman da böhrən nöqtə götürülür ki, verilmiş funksiyanın təyin oblasına daxil olsun, uc nöqtəyə olmasın. Bir, təyin oblasının uc nöqtəsi olduğu üçün böhrən nöqtə deyil. Yəni, B bəndi 2-yə də gəlir. Ona görə sualda problem var idi. Demişdim bunu. Üçüncünün törəməsini araşdırıram. Modul törəməsini bayaq dedik ki, modulda x plus 1-in törəməsi bərabərdir. Elə x plus 1 bölünsün modulda x plus 1. Mənfi 1 nöqtəsində sürətlə məxrəcə 0 olur. Mənfi 1 funksiyanın təyin olmadığı nöqtədir. Törəməsinin təyin olmadığı nöqtədir. Mənfi 1 bunun böhrən nöqtəsidir. Bəli, C bəndi gəlir bura. Niyə? Çünki modulda x plus 1-in təyin oblasıdır. Yəni df-i mənfi sonsuzluq, müsbət sonsuzluqdur. Burada x hər şey ola bilər. Mənfi 1 funksiyanın təyin oblasına daxil olduğu üçün böhrən nöqtədir. Yəni C bəndi gəldi bura. Bir heç birisinə uyğun gəlmir. B bəndi də hər ikisinə uyğun gəlir. Ona görə sualda problem var dedim. 3 eyni qaydanı həll edəcəksiniz. 204, 205. O zaman sonuncu sual işləyəm.
305 olsun. Diqqətini oxuyaq. Qrafikə seçilmiş toxunma nöqtəsinin aksisi x0 olarsa uyğunluğu müəyyən edir. O zaman variantlərə baxıram. Müsbət istiqamət ilə, müsbət istiqamət ilə hamısında eynidir. 30, 135, 45 kör bucağı müəyyən gətirir. Demək 135 əgər uyğun gəlsə, ona kör bucağı gətirməlisiniz. Diqqətli olaq. Bucağı necə tapırdıq biz? K bərabərdir f törmə x0-a. O da bərabərdir nəyə? Tangi safiyyə. Törməni tapıb yerinə bunu qoyub, tangi safiyyə bərabərləyəcəm. Birinci, törməsi nə eləyəcək? 3-də 1 vıraq, 3x kvadratı. 3-də getdi, qaldı x kvadratı. Bu da bərabərdir tangi safiyyə. Yerinə 4-dən şüşaqını çıxayanda 4-dən dərəcədən kökdə 3-ün kvadratı bərabərdir tangi safiyyə. Tangi safiyyə bərabərdir kökdə 3-ə. Alfa neçə dərəcədir? 60 dərəcədir. 60 dərəcə gəldi Y variantı. İkincini həll edirəm. Kosinus kvadrat x-in törəməsi. 2 düşər qabağa, kosinus x qalar yerində. Kosinus x-in törəməsi mənfi sinus x. Bu beləyər mənfi 2 sinus 2x. Yerinə pi böl 4 qoyuram. Mənfi 2 vurulsun sinus 2 vıraq pi böl 4 eləyəcək. Pi böl 2 bərabərdir tangi safiyyə. Yəni, bu düstərə görə həll edirəm. Sinus 90-da 1-dir. Tangis özür istəyirəm. Özür istəyirəm. 2 düşdü qabağa. Bu elədi sadəcə sinus 2 qız. Burada mənfi 2 yoxdur. 2-dir. 2 sinus qız, kosinus qız, sinus 2 qız nasılçıdır. Burada da 2 yoxdur. Tangis alfa bərabərdir. Sinus 90-da yerinə 1 qoysam cavab mənfi 1. Alfa bərabərdir. Tangis 1-i 45 dərəcədə alır. Mənfi 1-i 180 45-də alır. Yəni 135-də. 135 dərəcəli bucaq B variantı. O zaman kör bucaq sözdə var D variantı. Yəni B-ni yazıb D-ni yazmamaq olmaz. Deməli Y getdi, B getdi, D getdi. Elin çıxı çıxı törəməsi. Üçüncü. 1-i bölünsün 2-i çıxı 1-dir. Bıraq 2-i çıxı 1-i törəməsi. Yəni, 2 bölünsün, 2 çıxır. Bir başa da yaza bilərdim. Sadəcə anlaşılıq olsun deyə belə yazıram. X-in yerinə 1,5 qoyacam. 2 bölünsün, 2 bıraq, 1,5, çıx 1. Bərabərdir nəyə? Tangi safiyyə. 3 çıx 1, 2 eləyə. Tangi safiyyə bərabərdir 1 alır. O da 45 dərəcə olacaq. C variantı. Söv, bu qədər. C bəndində getdi 3-ə. Növbəti mövzu şagirdlər inteqral gələcəkdir. Növbəti mövzu inteqral mövzusunda görüşərik.